160'a yaxın erməni əsgəri İran ərazisindədir. Bu iddia ilə Ermənistanın Hraparak qəzeti çıxış edib. Qəzetin öz mənbələrinə istinadən verdiyi məlumata görə, 2-ci Qarabağ müharibəsi zamanı təxminən 160 əsgər İran sərhədlərinə keçib və hələ də orada qalıblar. İranın onları hansı vəziyyətdə saxladığı isə hələlik məlum deyil. Erməni əsgərləri ilə bağlı söz gedən məsələ, bu yaxınlarda İran hərbiçilərinin Ermənistana səfəri zamanında müzakirə olunduğu qeyd olunur. İddiaya görə, qarşı tərəf erməni hərbiçilərinin geri qaytarması üçün bəzi şərtlər irəli sürüb. 44 günlük vətən müharibəsinin başa çatmasından 6 aydan çox vaxt keçib. Bu müddət ərzində 160 hərbiçinin bu qədər səssiz şəkildə hansısa ölkədə əsir saxlanması müəmma doğurur. Üstəlik, bu danışıqlar üçün İranın bu qədər sadə generalitetinin səfər etməsi əlavə suallar yaradır. Əgər deyilən 160 hərbiçi məsələsinə inansaq, son günlər Ermənistan mətbuatında tirajlanan İranın Paşinyana təziqlər etdiyini də nəzərə alaraq, bu şərtlərin Zəngəzur dəhlizinin həyata keçməməsi ilə bağlı ola biləcəyini iddiasını səsləndirə bilərik. Qeyd edək ki, bir müddət öncə İran parlamentinin təhlükəsizlik məsələləri üzrə komitə sədri Müçtəfa Zonnur Azərbaycanın Zəngəzurla bağlı mövqeyinə cavab olaraq bundan narahat olduqlarını və Ermənistanla sərhədlərinin mübahisəsiz olduğunu bildirmişdi.